Şahdağ Milli Parkı ölkəmizdə sahəsinə görə ən böyük milli parkdır. Ərazisi 130 min hektardan çox olub, Quba, Qusar, Qəbələ, Oğuz, Şamaxı və İsmaillı rayonlarının dağlıq hissəsini əhatə edir. Zubrların yenidən bərpası üçün nəzərdə tutulan areal Milli Parkın İsmaillı rayonunun inzibati ərazisindədir. Bura hazırda turistler üçün səyahət məkanı olmaqla yanaşı, həm də zubrların reintroduksiyası ilə məşğul olan mütəxəssislərin elmi tədqiqat obyektlərindən birinə çevrilir. İlk zubrlar 2019-cu ilin may ayının 15-dən gətirilib bura. Bu 2 il ərzində 2019-cu il may ayından bəri onların ərazidə adaptasiya ilə bağlı monitoringini aparıram. Yəni monitoring özü bir neçə istiqamətdə aparılır. Vizual müşahidə olaraq, yəni hər gün çöldə zubrların özlərin necə aparması ilə bağlı onların qidalandırılmasına nəzarət edən 4 nəfər şəxs var. Gətirilmiş zubrlarda indi biz əraziyə çıxdıqda görəcəyik ki, onların boğazına xüsusi GPS-lər taxılıb ki, Aerospace proqramı var. Həmin proqram vasitəsilə izləyə bilirik. Yəni hansı ərazidədir? Hansı ərazidə olduğunu bəli izləyə bilirik. Həmin proqram VGS-84 xəritə sistemi ilə bizə koordinatlar verir. Zubrlar ərazidə qar olmadıqda, izin tapmaq bizim üçün çətin olduqda həmin proqram vasitəsilə axtarıb tapırıq. (1969-cu ildə zubrların Azərbaycanda yenidən bərpası ilə bağlı ilk cəhd oldu. Lakin layihə uğursuzluqla nəticələnib. Çox təəssüf ki, 1977-ci ilə kimi populyasiya məhdud. Həmin vaxt bu heyvanların monitoringi ola bilsin ki, düzgün icra edilməyib. Belə ki, gətirilən heyvanların vəziyyəti və inkişafına dair məlumatlar çox məhduddur. Bəzi mənbələrdə qeyd edilir ki, zubrların məhvinə zəhərli hesab edilən qaraçöhrə ağacı ilə qidalanması səbəb olub. Belə ki, qaraçöhrə ağacı mal qara üçün zəhərli hesab edilir. Lakin tədqiqatlar zamanı məlum olub ki, Şimali Osetiyada zubrlar həmin bitkini yesələr də heç bir zəhərlənmə əlaməti olmayıb. Buna görə də həmin ehtimal özünü doğrultmur. Əlbəttə, birinci cəhd zamanı bura gətirilən heyvanların sayı populyasiyanın yaradılması üçün kifayət olmaya bilərdi. Lakin bu canlının sayının dinamikasına təsir edə biləcək təbii şərait və yaxud xəstəlik faktına dair heç bir etibarlı məlumat yoxdur. Məhv olduqdan sonra qalıqları barədə də qeydlərə rast gəlinmir. Bütün bunları nəzərdən keçirdikdən sonra birinci reintroduksiyanın uğursuz alınmasına əsas səbəb brakonyerlik fəaliyyətinin olduğu ehtimal edilir. Amma bu versiyalar hələ də öz təsdiqini tapmayıb. (2013-cü ildən başlayaraq zubrların yenidən Azərbaycana gətirilməsi ideyasını reallaşdıran Ümumdünya Təbiəti Mühafizə Fondu, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, eləcə də IDEA İctimai Birliyi layihənin davamlılığını təmin etmək məqsədi ilə birgə fəaliyyət proqramı müəyyənləşdirib və hazırda bu layihə uğurla icra edilir. Nə qədər sayda ümumiyyətlə zubr var hal-hazırda? Hal-hazırda 18 baş zubr var ərazidə. 2020-nin noyabr ayında təzədən Almanya-Berlin şəhərinin Tierpark zooparkından 5 baş zubr gətirilmişdi. Həmən zubrlar bizim müşahidələrimizə əsasən əvvəl gətirilmiş zubrlarla müqayisədə da vəhşi təbiətə daha çox uyğunlaşmış heyvanlar hesab edirik. Çünki onlar insanlardan daha çox qaçırlar. Yəni, uzaqda olanlar bəli, onlardır? Bəli, uzaqda olanlar onlardır. Onlar həmən bu insanların tez-tez onları görə biləcəyi ərazilərə çox təsadüfi hallarda düşürlər. Bu növ bütün dünyada nəsli kəsilmə təhlükəsinə yaxın olan növlər kateqoriyasına daxil edilib və hazırda xüsusi mühafizə zonalarında sayının artırılması istiqamətində işlər aparılır. Nə
Məmnuniyyətlə bildirmək istərdik ki, İdeya İctimai Birliyinin Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Ümumdünya Vəhşi Təbiəti Mühafizə Fondu ilə birgə həyata keçirdiyi zuburların təbiətimizə qaytarılmasına bağlı layihə çox böyük uğurla davam edir və qeyd eləmək istərdik ki, layihənin ilkin mərhələsində gətirilən ölkəmizə zuburlar təbiətimizə çox yaxşı adaptasiya dövrünü tamamlamışdır və nikbinliklə biz gözləyirik ki, bu vacib növün ölkəmizdə iri populyasiyasının yenidən bərpa olunması prosesi uğurla tamamlanacaq. Mövcud olan fauna növlərinin qorunub saxlanmasıyla bağlı hələ görüləcək çox işlərimiz var və böyük məmnuniyyətlə də bu işləri öz tərəfdaşlarımızla birgə həyata keçirməyə davam edəcəyik. Avropanın bəzi ölkələrində zooparklarda bəsləmə ilə başlanan zuburlar müəyyən mərhələdən sonra meşələrdə bərpa edilməkdədir. Çəkiliş apardığımız müddətdə mühafizəçilər zuburların ərazidə iki sürü halında olduğunu bildirdilər. Digər zuburları da görmək və kənardan müşahidə etmək istəyində olduğumuzu bildirdik. Layihə koordinatoru ilə meşənin içərisində olan zuburların axtarışına çıxdıq. Heyvanların üzərində olan GPS xalta və qardakı izləri onları tez bir zamanda tapmağımıza şərait yaratdı. Milli park ərazisində iki qrupa bölünmüş digər zubur qrupunu da artıq görə bilirik. Bu biraz iri dəstədir. Bu nisbətən iridir, o birisilərdən sayı çoxdur. Ümumiyyətlə, Zeynəb xanım, Azərbaycanda zuburların tarixən yayılma arealı hansı ərazilərə əhatə edir? Deməli, zubur cinsinə məxsus olan növlərin Azərbaycanda hələ 16-cı əsrlərdə bir şagirdin yazdığına görə Kiçik Qafqaz dağları və Talış dağlarında ora qədər yayıldığı qeydə alınıb. Bu növün gətirilməsi üçün nəyə görə məhz Şahdağ Milli Parkı seçildi? Layihə həyata keçirilməzdən öncə tədqiqat işi aparılır. Azərbaycanın zubur mütəxəssisi dəvət olunur və burada zuburun yaşaması üçün əlverişli areal müəyyən olunur. Və bizdə layihəyə zubur mütəxəssisi dəvət olunmuşdur və bu Azərbaycanda 5 areal bu tədqiqat işləri aparılmışdır və müəyyən meyarlara uyğun seçilir. Bunlardan biri ekosistemin vəziyyəti, yem bazası, burada qar örtüyünün dərinliyi, insanların məskunlaşdığı ərazilərə yaxınlığı, mal qara, çoban düşərgələrinin, bütün bunların sayı nəzərə alınaraq, həm də Bakıya bunun, çünki heyvanları gətirilən zaman məsafə də nəzərdə tutulur, Bakıdan olan məsafə də nəzərdə tutulur və bütün bu meyarları nəzərə alınaraq Şahdağ Milli Parkı bu 5 ərazi içərisindən ən uyğun yer seçilmişdir. Azərbaycana zuburların reintroduksiyasının məqsədi təxminən 300 il bundan əvvəl bu meşələrdə mövcud olan canlının yenidən populyasiyasına nail olmaqdır. Mütəxəssislər yekun nəticə olaraq ehtimal edirlər ki, Böyük Qafqazın cənub yamacında və yamacın aşağı hissələrindəki meşələrdə vaxtı ilə sürü ilə meşə kəlləri mövcud olur. Biraz əvvəl də əməkdaşlar da qeyd elədilər ki, populyasiyanın istənilən səviyyədə olması üçün əlavə yemlənmə həyata keçirilir. Müəyyən bir müddətdən sonra yəqin bu da olmayacaq. Vaxt keçdikdən hiss edir ki, onların yemək tələbatı o qədərdir. Yox, çünki bunlar zoparkdan gətirildiyi üçün, onlar daim yemləndiyi üçün bunlar öyrəşmişdir. Artıq kifayət qədər yem var və onlar uzun məsafə qət eləyərək əlavə yemə gəlmirlər. İqlim amili necə? Bunlar üçün hər hansı bir formada çətinlik yaratmır ki, Azərbaycan iqlimi? Yox, Azərbaycan iqlimi bunlar üçün əlverişlidir, belə deyək. Şahdağ Milli Parkında iqlim gördüyünüz kimi, qışda hətta bunların fiziki vəziyyəti çox yaxşıdır.
Bəs digər yırtıcı heyvanların hücum halları necə? Müşahidə olunur mu? Ərazidə yırtıcı, belə deyək, rəqib ola biləcək yırtıcılardan ayı və canavardır. Və bizim hal-hazırda bu 300 hektar ərazimizdə çəpərlənməyə baxmayaraq, burada ayı da var ərazidə, canavar da var. Ancaq bunlar, belə deyək, sürü böyük olduğu üçün və burada, belə deyək, dominant heyvanlar sürünü yaxşı qorduqları üçün və o zaman canavar sürü halında və yaxud ayı hücum edə bilər ki, sürüdə xəstə bir heyvan olsun. Və bu da, belə deyək, vəhşi təbiətdə normal qarşılanacaq bir şeydir. Artıq bir neçə ildir ki, bura yenidən gətirilən zubrların adaptasiyası ilə bağlı aparılan monitorinqlər deməyə əsas verir ki, gözləntilər və proqnozlar özünü doğruldur. Layihənin ilkin mərhələsini bir nəzərdən keçirdikdə istədiyimiz nəticələrə nail ola bilirikmi? Bunu demək üçün hələ tezdir. Hələ tezdir. Çünki layihənin uğurlu olduğunu müəyyən edən bir sıra, yenə deyim, göstəricilər var. Bunlardan biri populyasiyanın artımıdır. 2019-cu ildə bizdə populyasiya bir, belə deyək, şahsubar, məşhurdur şahsubar. Şahsubar adlandırmışsınız artıq. Bəli, şahsubar doğuldu və keçən il iki yeni fərd də Şahtax Milli Parkında dünyaya gəlmişdir və bu populyasiya dinamikası daim izlənilir və bu uzun çəkən bir prosesdir. Ona görə hal-hazırda adaptasiya gördüyümüz kimi yaxşı vəziyyətdə bunların xaricində görünüşünə baxaraq biz deyə bilərik ki, bunların görünüşü, belə deyək, fiziki vəziyyəti yaxşı durumdadır. Amma bu monitoring işi və mühafizə rejimi daimi bir prosesdir, yəni daim izlənilməlidir. Böyük Qafqazın Azərbaycan hissəsində Avropadan gətirilən zubrların yayıla biləcəyi areal yay otlaqları ilə hüdudlanan meşə massividir. Bu zonada meşələrin yayıldığı ekosistem mühafizə olunduğundan bura zubrlar üçün ideal məkan hesab edilir. Böyük Qafqazın cənub yamacı boyu Şamaxıdan Gürcüstan sərhəddinə qədər təxminən 200 km uzunluğunda olan meşə zolağının eni 6-18 km arasında dəyişir. Ərazinin şərq hissəsində talalar, kəndlər və əkin sahələri daha çoxdur. Ona görə də zubrların daha çox qərb istiqamətinə doğru yayılması proqnozlaşdırılır. Böyük Qafqazda populyasiyasının təmin olunmasının istədiyimiz növlərdən biri də məhz zubrlardır. Bəli. Bu zubrların təbii şəkildə müəyyən bir müddətdən sonra bu arealda geniş ərazini əhatə eləməsi nə dərəcədə realdır? Zubrlar iri heyvanlardır. Onlar geniş əraziləri əhatə eləyirlər. Onlar deməli, qışda adətən aşağı tərəflərə düşürlər, normal arealında. Şimali Qafqazda məsələn fərqlidir. Orada isə əksin olur. Qışda dağlara gedirlər. Çünki dağlarda külək qrubu qarları otun üstünü açır. Deməli, süpürür, külək süpürür demək olar dağları və ot artıq görsənir. Və zubrlar qışda gedib həmin o dağların başındakı otlardan yeyirlər. Biz daha yuxarılarda. Daha yuxarıları gedir, alt çəmənlərdə çıxırlar orada. Məsələn, normalda isə görmüşük ki, heyvanlar qar yağdıqca aşağı düşürlər. Hə, bizdə də ümidimiz onadır ki, bu volyerdən açan kimin hələ birinci olaraq Şahtax Milli Park ərazisinə bunlar yayılacaqlar. Şahtax Milli Parkı Qafqazın ən böyük milli parkı. 130 min hektar ərazisi var. Kifayət qədər böyük ərazi. Kifayət qədər böyük ərazidir. Elə bu meşələrdə bu heyvanların bir müddət yəqin ki, bir 10 il çəkəcək ki, bu əraziləri kəşf eləsinlər özlərinə. Və Böyük Qafqaz silsiləsi uzanıb gedir Qaradənizə qədər. Yəni ki, bizim ərazidə Zaqatala Balakənə qədər böyük bir meşələrimiz var, meşə massivlərimiz var. Böyük Qafqaz bir çox ot və meşəaltı kollarla qidalanan canlıların yaydığı zona olduğu üçün reintroduksiya nəticəsində zubrların sayının artmasının digər növlərə necə təsir edə biləcəyi indidən müəyyən tədqiqatlar tələb eləyir. Zubrların sayı artdıqca digər növlər üçün yem bazası getdikcə azalır.
biz de nəzərdə tutmuşuqsa bunun sayın daha çoxalda, o zaman bu ərazilər üçün biz bir problemlər yaşamayacağıq ki. Çünki introduksiya həm də bir elmi tədqiqat tələb edən məsələdir. Zuburların təbiətdə funksiyası digər heyvanlar üçün çox pozitivdir. Məsələn, Afrikada fillər ərazini yaşlı ağaçlardan təmizləyirlər və ərazi açılır, orada ot bitir, çoxlu ot bitir. Və bu da özünə cəlb edir oradakı antilopları. Yəni, fillər digər heyvanlar üçün şərait yaradır. Zuburlar da meşəni bax, bu cür kollardan təmizləyirlər və orada çoxlu ot gəlir. Və marallar oradan faydalanır, cüylər faydalanır. Əksinə, zuburlar bir mühit yaradıcı funksiyası var. Zuburlar üçün ilkin mərhələdə uyğunlaşma dövrü olduğu üçün ərazi elektrik çəpərləri ilə əhatələnib. Heyvan bu çəpərlərə yaxınlaşdıqda öldürücü olmayan cərəyanın təsirindən kənar durur. Çətin relif şəraitində həmin qurğuya nəzarət etmək isə o qədər də asan deyil. Çünki baş verən hər hansı qəza halının aradan qaldırılması üçün bəzən mühafizəçilər saatlarla yol getməli olurlar. İlin yay dövründə mühafizə işinə atlar da cəlb olunur. Qarlı havada isə bura üçün xarakterik olan dik yamaclarda atla hərəkət etmək mümkün deyil. Nəzərə alsaq ki, bu ərazinin reliefi keçilməzdir və bunlar da iri heyvanlardır. Hər halda bizim o uğurlu nəticəmizin qarşısını kəsən amillərdən biri də budur. Mən də birinci elə düşünürdüm. Mən elə bilirdim ki, zuburlar həmin əraziləri keçə bilməz. Amma inanın ki, zuburlar öz hündürlükləri qədər qalın, deməli, qarı yarıb keçirlər. Elə sıldırım qayalardan keçirlər, özü də qaça-qaça keçirlər. Elə bil ki, cüyür qaçır, maral qaçır, elə bil dağ keçisi kimi. Heç adamın ağlına gəlməyən reliefləri elə aşıb keçirlər ki, o cür iri heyvanlar. Belə heyran qalırsan. Adaptasiya prosesi başa çatdıqdan sonra heyvanlar təbiətdə tam sərbəst olduqda davamlılığın təmin olunması üçün ətrafda yaşayan insanların dəstəyinə böyük ehtiyac duyulacaq. Avropadan bu heyvanları təyyarə ilə yükləyib bura gətirmək, sonra bunları burada saxlamaq, bunları artırmaq, bunlar hamısı böyük xərc tələb eləyibdir və bizim işçilərin qəhrəmancasına işini Böyük əmək sərf olunubdur. Və əgər əhali bizi dəstəkləməsə, bu heyvanları biz ətrafa buraxandan sonra onları vursa, onda bütün bizim bu işimizin nəticəsi sıfıra inəcək. Bu böyük ot yeyən heyvanın Şahdağ Milli Parkında mövcudluğu turizm üçün də yeni imkanlar yaradır. Bura təşkil ediləcək səfərlər elmi tədqiqat, istirahət, müxtəlif maarifləndirici turlar formasında və ya digər formalarda ola bilər. Zuburların gətirildiyi ərazilərə baş çəkənlərin gözlənilən artımı prosesin düzgün və təhlükəsiz idarə edilməsini tələb edir. Həmçinin bu layihə Azərbaycan faunasının zənginləşdirilməsi ilə yanaşı ekoturizmin inkişafı və yerli biznes üçün də böyük perspektivlər yaradır. Bu bir maqnitdir, turizm üçün bir maqnitdir. Və bundan biz istifadə eləməliyik ki, bu regionun inkişafında öz töhfəsini versin. Yəni, turist gələndə əliboş gəlmir. Turist gələndə bir iqtisadiyyatına, yerli əhalinin iqtisadiyyatına bir dəstək göstərir. Ona görə bu ekoturizmin inkişafında bu zuburların da böyük rolu olacaqdır. Bizim meşələrdə bunların nəsli çox qədimdən kəsilibdir. Ona görə indi bu cür nəhəng heyvanların bizim meşələrə gəlməsi xarizmatik heyvanların daha adamların diqqətini cəlb edir. Onu görmək istəyən adamlar deməli çox olacaqdır. Təbiətdən zövq almaqla yanaşı, onu mühafizə eləmək müasir dövrün əsas tələbidir. Bu işdə müxtəlif fəaliyyətlərə dəstək vermək məqsədi ilə Ümumdünya Təbiətin Qorunması Fondu ətrafına milyonlarla insanı toplayıb. Bir çox ölkələrdə nəsli kəsilmək təhlükəsi ilə üz-üzə olan canlılar təşkilatın həyata keçirdiyi layihələrlə xüsusi mühafizə altına alınıb. Bu layihələrə hər bir dünya sakini dəstək verə bilər. Bu dəstək könüllülük və iyanə formasında da ola bilər. Layihənin müəyyən bir mərhələsini keçmişik. Proqnozlarınız nədir? Əgər heyvan burada bala verirsə, o deməkdir ki, o özünü yaxşı hiss edir. Amma bir sözlə deyim, bu hələ tezdir, yenə də tezdir bu qənaətə gəlmək. Çünki bu zubruların əcdadları çox az sayda bir
populyasiyadan başlayıbdır. Çünki nəsilləri kəsilmişdi, zooparkda qalmış 5-10 heyvandan başlayıb bunların nəsil. Ona görə bunlar genetik olaraq çox zəifdirlər. Genetik çeşitlikləri zəifdir. Bu, ona görə bütün zuburlar hamısı bir-birinə yaxın qohumdurlar. Hal-hazırda, məsələn, sırf Qafqaz geni daşıyan zubur, Avropa zooparklarında bir 2000 dənə zubur var. Bunların hamısının əcdadı, atası bir dənə fərqlidir. Bunlar hamısı yaxın bir-birinə qohumdurlar. Ola bilər ilk 3 il, 5 il bunlar bala versinlər və sən inanasan ki, artıq layihə uğurludur. Sonra bir də görürsən, birdən belə genetik proseslər nə tərəf? Müəyyən xəstəliklər. Xəstəlik olmasa da, ən azı çoxalma, artma dayanır. Məsələn, Belarusiyada belə bir hadisə olub, Bryansk meşəsi deyilən şey var. Orada da zuburları aparıb, buraxıblar. 5 il, 6 il balaları olubdur, deyiblər, vəssalam, layihə daha uğurludur. Ondan sonra bir 10 ildir bala vermirlər. Yəni, bunu da onunla izah edirlər ki, bunların genetikası çox zəifdir. Ona görə daha çox heyvan gətirmək lazımdır. Daha çox gətirmək lazımdır. Bəli, bizim bir 20-yə yaxın heyvanımız var. Biz düşünürük ki, ən azı bir 50 heyvan olmalıdır. Və bunu alimlər də deyirlər ki, ən azı 50 baş olmalıdır. Və o 50 baş artıq 500 baş olandan sonra sən deyə bilərsən ki, layihəmiz uğurludur. Bizim hədəfimiz 500 başdır. Bəli. Gətirmək hədəfimiz 50 başdır ən azı. Və çatacağımız baş 500 başdır. Ondan sonra biz deyəcəyik ki, layihəmiz uğurludur. Şahdağ Milli Parkının İsmayıllı bölməsi ilin bütün dövrlərində əsrarəngiz təbiət mənzərəsi ilə seçilir. Buranın yazı da, yayı da, payızı da çox gözəldir. Qışı isə bir başqa aləmdir. Ümumdünya Təbiəti Mühafizə Fondu, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, eləcə də IDEA İctimai Birliyinin birgə layihəsi olan zuburların reintroduksiya layihəsi isə bura bir başqa rəng verib. Bu fərqliliyi davamlı görmək, hiss eləmək istəyənlərdən gözlənilən isə yalnız təbiətə sevgi, diqqət və qayğı ilə yanaşmaqdır.